Salam əziz dostlar. Mən Səbai rayon mərkəzləşdirilmiş kitabxana sisteminin əməkdaşı Babaşova Şəbnəm sizlərə sevimli şairimiz Nüsrət Kəsəmənlinin ana şeirini səsləndirmək istərdim. Ana. Doğulub dünyaya gəldim elə ki çıxdı rahatlığın əlindən ana. Gecələr yatmayıb laylamı dedin. Of sözü duymadım dilindən ana. 9 ay bətnində bəslədin məni. Mən sənə nə etdim? Bilmirəm, ana. İndi göz yaşlarım süzür yanağa, yanaqda quruyur. Silmirəm, ana. Uşaqkən qədrini bilmirdim sənin. Öpməzdim ağarmış telindən, ana. İndi can üstəsən nə mənası var 100 kərə öpsəm də əlindən, ana. Qəlbinə toxundum. Yenə can dedin, bir ömür xətrimə dəymədin, ana. Halal zəhmətinlə böyütdün məni, heç kimə sən boyun əymədin, ana. Yaxşı əməlinlə abidə qurdun, hər kəsin qəlbində ucaldın, ana. O qədər dərdimi, cəfamı çəkdin, gözümün önündə qocaldın, ana. Ömrümü caladın mənim ömrümə, özünü mən qədər sevmədin, ana. Özün öz canından pay verdin mənə, ruhumda sən varsan ölmədin, ana. Adın müqəddəsdir, adına qurban. Bəzəmək nə lazım naxışla, ana. Əvəzin yox imiş, gec anlamışam. Haqqını halal et, bağışla, ana, bağışla, ana.